комітету Верховної Ради. От, я всім хочу подякувати і хотів окремо подякувати висновити нашим. Cənab Putin qoşunlarını, tanklarını çıxaran kimi münaqişə bitəcək. Bunu Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov deyib. Zirehli personal Rostov vilayətinə, Kursk bölgəsinə gedəcək və hərbiçiləri orada olacaq. Sərhədlərimizi təhvil verən kimi müharibə dərhal bitəcək, Danilov vurğulayıb. O bildirib ki, Donbasdakı müharibənin Ukraynanın günahı ucbatından baş verdiyini söyləməyə ehtiyac yoxdur. Hamımız bir şey etməyə razıyıq, amma onlarla bir razılığa gəlmək son dərəcə çətindir. Çünki onlar bir şey, sonra başqa bir şey söyləyirlər.